Rusiyanın Rostov vilayətində güc strukturları dünən səhər saatlarında Azərbaycanlı biznesmen Kərim Babay və məxsus 3 nəhəng ticaret mərkəzində xüsusi əməliyyat keçirib. 3500'e yaxın polis, hərbçi və Rasqvardiya döyüşçüləri vilayətin Aksay rayonunda biznesmenə məxsus Almaz, Klasik və Atlant ticaret mərkəzlərini mühasirəyə alıb. Kərim Babayevin adı Aksay rayonunun administrasiyasının başçısı aprelin 12-sində həbs edilən Vitali Borzenko'nun işinde geçir. Borzenko 27 ildir həmin vəzifəni tuturdu və Federal Təhlükəsizlik Xidməti onu dövlətə məxsus torpaq sahələrini dələduzluq yolu ilə ələ keçirməsi, korrupsiya kimi ittihamlarla həbs edib. Borzenko ilə birlikdə Kərim Babayevin oğlu Eduard Babayev və biznesmenin daha bir ortağı da həbs olunub. Kərim Babayevin isə Türkiyə üzərindən Azərbaycana nüfuzlu qohumlarının yanına qaçdığı bildirilir. O, Rostovun Berezovskisi hesab edilir. Çünki şirkətləri, kommers obyektləri və böyük torpaq sahələri var. Biznesmenin Almaz, Klasik və Atlant adlı 3 bazarı isə Aksay rayonunun inzibatı ərazisində faktiki olaraq Rostov şəhərinin çıxışında 15 hektar ərazidə yerləşir. Rostov qazeta bildirir ki, bazarlarda keçirilən xüsusi əməliyyat zamanı 460 ticarətçi və ticarət köşklərinin sahibləri saxlanılaraq aparılıb. Onların qeyri-legal miqrantlar olduğu bildirilir. Saxlanılanlar Əfqanistan, Ermənistan, Azərbaycan və Türkiyə vətəndaşlarıdır. Bazarlarda işləyən qeyri-legal miqrantların əksəriyyətinin mayın 4-nə qədər deportasiya olunacaqları deyilir.